Yəni kvadrat tənsildirlərinin yetişinin qrafik üsulundan tanışıb çıxarımız. Marabi körəsindəki tənsildirlərinin yetişi üçün, yəni kvadrat tənsildirlərinin yetişi üçün, dəstədə y barabar ax kvadrat plus bx plus funksiyanın qrafikdən faydalanmamız. Bu funksiyanın qrafiki paraboladan ibarat. Əgər diskriminant 0-dan katta bolsa, bu halda funksiyanın qrafiki x oxunu 2 tə nöqtədə kesib ötədi. Qrafik marabı görünüşdə buluşu xan mümkün, və ki, marabı görünüşdə buluşu xan mümkün. Parabola şoxları yuxarıya yönəlgən, bu a koeffisiyentə bağlı. Əgər a koeffisiyent 0-dan katta bolsa, parabolanın şoxları yuxarıya yönəlgən. Diskriminant 0-dan katta bolgəndə, funksiyanın qrafiki x oxunu 2 tə nöqtədə kesib ötədi. X1, X2. X1 və X2, əgər mən şu ifadanı 0-ga təyinəsək, hasıl bölgən təyinəmənin yıldızları. Əgər A koeffisiyent 0-dan kiçik olsa, bu halda parabolanın şahları paski yönərgən buladı. Yəni, mələ bu sallar X1 və X2. Sallar. İkinci halda isə, əgər diskriminant 0-ga teyin bolsa, bu halda grafik bittə nöqtədə urunub ötədi. Çünki bu halda ax kvadrat plus bx plus s teyin 0 teyinə mənə ildizi bittə buladı. Bittə ildiz gəyə. Yıldızı, ana x1. Əgər a 0-dan katta bolsa, parabola şoxları yuxarı yönərgən və bir tənə qədər uğurlu qatar. Əgər a 0-dan kiçik bolsa, o qədər pastan uğurlu x oxuya. Və üçüncü halda isə, əgər diskriminant 0-dan kiçik bolsa, o qədər parabola x oxudan 10 nöqtəyə gəlməz. Demək, qrafik bu idəyi görürsə, görürsə mümkün. Əgər A 0-dan katta bolsa, yuxarı yatarəkən, x oxudan yuxarıda yatardı. Əgər A koeffisiyent 0-dan kiçik bolsa, o qalda qrafik x oxudan pastaya yatardı. Kvadrat tənsildirlərini yetişdə, bu kvadrat funksiyanın qrafikini tora çizgi şart eməz. Yəni, bu idəki şəhər faydalanışımız mümkün. Məsəl üçün, x kvadrat plus minus 7x plus 10 kətdən 0-dan. Bu idəki funksiyanı görəmiz, y-tən x kvadrat minus 7x plus 10. Əgər mənə bu ifadanın 0-ga teyinləb geçədəkən bəlsək, ildizləri x1 teyin 2-gə teyin, x2 5. Demək, bu funksiyanın qrafiki x oxunu 2 tam qədər kesib ötədi. Bu sallar 2 və 5. Parabolan şoxları yuxarı yönərgən, çünki x kvadrat aldı koeffisiyent, 1 müsbət. Bizə şunun özü yetərli, qrafiyini anıq çizişi çatmaz və şunun özü də faydalanmamız. 0-dan katta tənsildirlərimizə qarayımız, 0-dan katta buluş gərək. 0-dan katta deyəni, qrafiyinin qaysı qısımları x oqadan yuxarıda caylaşgən. Mənə görünüb durubdur, demək, mənə bu qısımı x oqadan yuxarıda və mənə bu qısımı x oqadan yuxarıda. Demək, bu qısmı minus çəksizdən 2-gəcə mənə bu aralıqlaması gələdir. Bu qısmı x oqadan yuxarıda 5-dən plus çəksizlik keçə. Şunlə qırıb, tənsildirini yeçdik. Cavab, minus çəksizdən 2-gəcə və 5-dən plus çəksizlik keçə. Əgər tənsildirik bir də Tiskər tamamen gibi olgen değil de, mesela, ayterik, küçük yok etleyin nor bolsun. Bu halda,
yana şu funksiyani qaragan bo'lardik. Yana şu sonlarni x o'qida belgilagan bo'lardik. Yana 2 va 5 sonlarni belgilaymiz. Endi bu yerda tenglik belgisi bor. Bu holda 2 va 5 yechimga kiradi. Sizning yechimingizga kiradi. 0 dan kichik yoki teng. 0 dan kichik degani x o'qining qaysi qismida funksiyaning grafigi x o'qidan pastda joylashgan. Mana bu yerda ko'rinib turibdi, mana bu qismi x o'qidan pastda joylashgan. Demak, bunga mana bu oraliq mos keladi. Demak, javob 2 dan 5 gacha. Kichik yoki teng bo'lgan holda tengsizlikni yechimi mana bu bo'ladi. Qolgan hollarda ham xuddi shunday mulohaza yuritishimiz mumkin. Masalan, x kvadrat minus 10x plus 25. Kichik yoki teng bo'lgan tengsizlikni yechamiz. Buning uchun yana y barobar x kvadrat minus 10x plus 25 funksiyani qaraymiz. Agar 0 ga tenglab bersak, bu yerda diskriminant 0 ga teng. Tenglamaning yechimi bitta bo'ladi. Buni tekshirib ko'rishimiz mumkin. X barobar x1 barobar 5. Bitta yechim, bitta yildizga ega. X kvadrat oldidagi koeffitsient musbat. Shu sababli parabola shohlari yuqoriga yo'nalgan. Diskriminant 0 ga teng bo'lgan holda grafik x o'qi bilan bitta umumiy nuqtaga ega. Shu nuqta 5. Endi 0 dan kichik yoki teng. Demak, bu degani biz x o'qida yoki undan pastda yotgan qismini qidirishimiz kerak. Demak, bu parabolani x o'qidan pastda yotgan qismi yo'q, lekin x o'qida yotgan qismi bor, bitta nuqta. Shu sababli tengsizlikning yechimi faqat 5 bo'ladi, xolos. Navbatdagi misolimiz. Keyingisi diskriminant 0 dan kichik bo'lgan holga mos keladi. Masalan, x kvadrat minus x plus 1 katta 0 tengsizlikning yechimi. Buning uchun yana y barobar x kvadrat minus x plus 1 tengsizlikni qaraymiz, funksiyani qaraymiz. Grafik x o'qini kesib o'tmaydi, chunki diskriminant manfiy. X o'qidan yuqorida joylashgan bo'ladi. X kvadrat oldidagi koeffitsient musbat, shohlar yuqoriga yo'nalgan. Endi tengsizlikni yechamiz. Tengsizlikni javobini yozamiz. 0 dan katta. Grafikning qaysi qismi x o'qidan yuqorida joylashgan? Grafikning hamma qismi x o'qidan yuqorida joylashgan. Shu sababli yechim minus 8 dan plus 8 likka chiqadi. Keyingi misol. Minus x kvadrat plus 2x minus 5 katta 0 dan katta yoki teng 0 dan tengsizlikni ko'ramiz. Yana y barobar mana funksiyani qaraymiz. Va bu yerda ham tekshirishimiz mumkin, diskriminant manfiy. Funksiyaning grafigi paraboladan iborat, shohlari pastga yo'nalgan. X o'qi bilan umumiy nuqtaga ega emas, chunki diskriminant manfiy. Endi savol, tengsizlikni yechish uchun 0 dan katta yoki teng. Mana bu ifoda katta yoki teng 0 bo'lishi kerak. Savol, grafikning qaysi qismi x o'qidan yuqorida joylashgan? Katta yoki teng 0 bo'lganligi sababli grafik x o'qidan yuqorida joylashgan. Unday qismi yo'q. Demak, grafik to'la x o'qidan pastda joylashgan. Yuqorida joylashgan qismi yo'q. Bu degani tengsizlikning yechimi yo'q. Qanotlantiruvchi sonlar yo'q. Shu sababli javob bo'sh to'plam bo'ladi.